Salam əziz kanal izləyiciləri, bugün biz Qala kəndindəyik. Qala kəndində satışda olan torpaq sahəsinə baxmaq üçün gəlmişik. Gördüyünüz əsas yolun kənarındadır. İndi isə yollanırıq həmin torpaq sahəsinə baxmağa. Buradan dönürük sağa. Əsas yoldan dönürük sağa. Belə kəndin içinə doğru. Buradan sola. Məktəb var, məktəbin yanından davam edirik. Kəndin içindən gedirik, solda bir göl gördüm onun yanından. Belə gözəl bir 60 sot bağın içindəyik. Gördüyünüz kimi dörd bir tərəfi hasarlıdır. Ağaclar əkilib sırayla səliqəli. Hər növdə ağaclar var. Burada üzümlük salınıb. Bu tip navesdən burada həyətin içində 2 dənədir. Ortada belə bardur gedir. Gördüyünüz kimi fərqli ağaclar var. Buradan biz dolay yoluna gəldik, ancaq çıxışı sağ tərəfdən magistral yola çox asandır. Deməli, burada ev tikili də var. Düzdür, burada ancaq yaşayış yoxdur, amma ev tikili var. Bak, burun növbəti navesi, ikinci navesi. Gördüyünüz kimi, belə dəmir karkasının navesi var. Dört bir yanı hasarlıdır. Gördünüz, bax, belə evi də var içində. Və burada su ambarı var. Çəni var. Çox yaxşı havası var. Yəni, mən bir 5-10 dəqiqədir buradayım. Çox həqiqətən böyle sərin küləyə əsir. Qəşəng havası var. Darvazası, giriş darvazası. Əziz izləyicilər, bu 60 sot bağa sahib olmaq üçün tələb olunur. Start qiyməti 350 min manat. Maraqlananlar əlaqə saxlasın, gəlsin, danışaq. Əlbəttə ki, məsləhət olunacaq yenə qiymət barəsində danışıq ola bilər. Sahibi də çox gözəl adamdır. Ondan söhbətləşdik, dedi, burada çox əziyyətim olub. Ağacları əkmişəm, bağ salmışam. Əziz izləyicilər, kanala abunə olsanız, bu tip videolar müntəzəm görə bilərsiniz. Çox sağ olun diqqətinizə görə.